сайт Sağlam Radio 93 FM-də. Həftə içi 5 gün, günorta 2-də. Azərbaycanda və xaricdə baş verən ən vacib idman hadisələri birinci ofsayda düşəcək. Gündəmdən xəbərdar olun, mübahisəli məsələləri qonaqlarla müzakirə edirik. Kim sevirsə idmanı, o zaman doğru ünvandasız. Ofsayt Sağlam Radio 93 FM-də efirdədir. Bugün əşli günortanızın qarşıdakı bir saat ərzində mən Günay Xəlil sizinlə olacam. Bugünkü verilişimizin qonağı Azərbaycan Basketbol Federasiyasının mətbuat katibi, basketbol şərhçisi Sənan Əliyevdir. Salam Sənan, necəsiz? Xoş gördük, siz necəsiz? Dəvətə görə də təşəkkürümü bildirirəm sizə. Təşəkkür edirəm. Çox məmnun olduq ki, dəvətimizi qəbul elədiniz, gəldiniz. Verişimizə biraz pozitiv məsələ ilə başlamaq istəyirəm. Deyirlər ki, Azərbaycan Basketbol Federasiyası maskot uğurlayıb. Yox, bu məsələ, indi mən bilmirəm, belə ani bir sualla girdiniz verilişimizə, efirə. Amma bu, mən deyərdim ki, bu suala aydınlıq gətirmək istəyirəm mən. Əvvəlcə izah eləyək ki, maskot nədir? Maskot olimpiyada oyunlarında və yaxud da bayramlarda görürük ki, kuklalar var, şəhərdə də gəzir. Talisman. İçinə adamlar girir, uşaqları əyləndirir, cavanlarla şəkillər çəkdirir. Tribunalarda isə, futbol, basketbol oyunlarında isə tribunalara yaxınlaşır, insanları yenə əyləndirir, şəkillər çəkdirir, coşdurur tribunaları. Və davam edək, bu maskot uğurluğu məsələsi nədir? Deyirlər, başqa federasiyadan siz maskot uğurlamısınız. Mən bilmirəm bu məsələni kim deyir, amma sözün açığı maskot, bizim maskotumuz kimisə arenadan uğurlayıb, meydansanın mərkəzinə gətirir ki, bir iki səbətə top atsın, əylənsin insanlarda. Amma maskotu biz təbii ki, uğramamışıq. Bu fikir ola bilsin ki, indi kimlərsə bu fikir səsləndirdilər. Maskot bizim marketing şöbəsi tərəfindən həqiqətən də yaradılan bir talismandır və 1992-ci ildə Azərbaycan Basketbol Federasiyasının yaranma tarixini nəzərə alsaq, maskotun üzərində də siz 92 rəqəmini görə bilərsiniz. Canavar X, Canavar X adlanır. Bəli, canavar da bizim bilirsiniz ki, o belə deyək, ən önəmli belə mərdlik rəmzi hesab olunursa, biz də məsəl üçün Basketbol Federasiyamızın o talismanını, o maskotunu məhz canavara bənzətməyə çalışmışıq və Canavar X-də onun adını vermişik. Marketing şöbəsi tərəfindən yaradılmış, dizayn edilmiş bir talismandır və elə bizə uğur gətirdi bu talisman. Məhz bildiyiniz kimi siz də yəqin ki, oyun izləyənlər arasındaydınız. Kosova yığmasında görüşdə biz uzun illərdən sonra, uzun fasilədən sonra Kosova yığmasına qalib gələ bildik. Dünya Kubokunun təsdiqləməsində. Sırf o maskota görə bəli, oyunlara gəlmək olar ki, maskot da gəlir adamları, qucaqlayır, yanında oturur cəmatın. Elə yeni mövsüm başlayacaq, qarşıdan 18 oktyabrdan Azərbaycan Basketbol Liqası start götürür. Reqlamentdə bir dəyişiklik var, fərqli formatda olacaq. Mən biraz NBA-yə bənzətdim, amma tam da bənzəmir. Necə olacaq? Fərqli format məncə bu ildən tətbiq olunan bu variant çox effektli bir variant olmalıdır. Yeni reqlamentdə bizim 12 komandamız artıq birinci il Azərbaycan Basketbol Federasiyası bilirsiniz ki, yeni nəfəs, yeni başlanğıc şüarı ilə yola çıxmışdı. Birinci ildə biz 8 komanda ilə çempionata başlamışdıq. Daha sonra 10 komanda, bu ildən 12 komanda, sürətli artım, yəni basketbola olan tələbat bölgələrdə də kifayət qədərdir və biz federasiya rəhbərliyi düşündü ki, basketbolun coğrafiyasını genişləndirsin. Yəni Naxçıvandan Bakıya qədər hər yerdə basketbol klubu artıq bu ildən fəaliyyət göstərəcək. Şimal bölgəsi, Quba, Şəki, Cənub bölgəsində Lənkəran, Qərb bölgəsində Gəncə, Azərbaycanın ən böyük şəhərlərindən biridir Gəncə və Gəncənin idman sarayını, yəqin ki, siz də bu haqda məlumatınız var. Çox böyük, möhtəşəm bir idman sarayı, Gəncə azarkeşləri, mən inanıram ki, həmin arenanı tam şəkildə doldurmağı bacaracaqlar. Naxçıvandan mənə kifayət qədər sayt hesabsız zənglər daxil olurdu. Sosial şəbəkədə indi şərtçi kimi yəqin ki, NBA oyunlarına baxın. O bölgədə də bizim basketbol həvəskarlarımız olub. Məni NBA şəhərlərindən elə bizim Azərbaycan Basketbol Liqasının oyunlarını şərh etmişdik. Kubokun oyunları olmuşdu. Oradan tanıyanlar olur. Naxçıvanda nə vaxt basketbol olacaq? Bax, bu sualı tez-tez mənə verirdilər və artıq bu ildən biz reqlamenti elan etdikdə mediaya onlar da sevindilər, bildilər ki, Naxçıvanda da bir basketbol klubu, bir basketbol komandası fəaliyyət göstərəcək. Naxçıvan basketbol klubu adı da bax belə olacaq və yeni yaranmış
klublar haqqında bir qədər də Günay xanım məlumat vermək istəyirəm sizlərə. Lənkəran klubu yaradıldı. Cənub bölgəsini təmsil edən bu klub artıq harada oynayacaq? Lənkəran Olimpiya İdman kompleksində oynayacaq. Lənkəran da Azərbaycanın böyük şəhərlərindən biri sayılır və Lənkəranda da basketbola kifayət qədər maraq məncə olacaq. Çünki Cənub bölgəsinin hal-hazırki durumda yeganə komandasıdır və orada tam şərait yaradılıb. Olimpiya İdman kompleksində təmir, əsaslı təmir işləri aparılıb. Və Cəllabat klubu artıq bilirsiniz ki, bu ildən Quba adı ilə fəaliyyət göstərəcək. Şəhriyar müəllim Əsgərovun çalışdırdığı bu komanda Qubanı təmsil edəcək artıq və mən deyərdim ki, Cənub bölgəsində əvvəllər Cəllabat təmsil edirdisə bizim basketbolumuzu, indi artıq Lənkəran geniş heyəti ilə, belə deyə, yeni oyunçuları ilə Azərbaycanda bu bölgəni təmsil edəcək basketbol üzrə və mən qeyd edərdim ki, yeni yaranmış klublardan biri Ordu İdman klubu olacaq. Ordu İdman klubu da Bakıda keçirəcəyiz öz oyunlarını Höfsan Fövqəladə Hallar Nazirinin idman zalında, Höfsanda yerləşən bu zalda oynayacaq oyunlarını. Yəni götürsək, bəzən belə deyək, insanlar düşünür ki, Bakıda basketbol klubları ancaq Bakıdadır, hamı gəlir Bakıda oynayır. İndi bölüşüb, görürük ki, bölüşüb. Amma siz yaxşı bənzətmə apardınız, dediniz NBA-yə bənzətdim mən. Hansı ki, orada Qərb konferansı, Şərq konferansı belə bir bölgü var. Düzdür, onlar dünya basketbolunun pik nöqtəsidir, zirvəsidir. Biz, yavaş, yəni, addım-addım. Bəli, heç kimdən bənzətmək ehtiyac yoxdur. Hər çempionatın, hər ölkənin, hər qitədə oynanılan basketbolun öz belə deyək də, parametrləri var, öz izləyici kütləsi var. NBA hamı izləyir, amma Azərbaycan Basketbol Liqasında da iştirak edən Amerikalıların, mən deyim ki, sizə elə oyunçular olub ki, onların bəzilərində NBA keçmiş olub. Hal-hazırda bizim çempionatımızda belə oyunçular var, düzdür, indi o səviyyədə olmasa da, amma o mədəniyyəti Azərbaycana gətirə biliblər onlar. Biz ötən ildə görmüşdük bunu, bu ildə belə bir basketbolçular var ölkəmizdə və A qrupu, B qrupu. Məhz orada Qərb-Şərq konferansıdırsa, indi biz A qrupu, B qrupu, biz belə bir bənzətmə aparaq, amma bir fərqi olacaq ki, NBA-dən müntəzəm çempionatda A qrupunda oynanılan oyunlar, B qrupunda oynanılan oyunlar ayrı-ayrı. Yəni A qrupunda olan komanda B qrupundan olan komandanı oynamayacaq. B qrupunda olan, A qrupundakı olan komandanın oyun keçirməyəcək, amma play-offda biz bu komandaların təbii ki, qarşıdurmasını görə bilərik. Play-offda siz də yaxşı bilirsiniz, basketbolun zirvəsi play-offlar sayılır hər yerdə, istənilən yerdə. Amerika olsun, Avropa olsun, Azərbaycan olsun, fərq etməz. Play-offlarda bu komandaların üz-üzə gəlməsi məncə Azərbaycan basketbol həvəskarlarının marağını bir qədər də artıracaq bizim Azərbaycan Basketbol Liqasının oyunlarına və ona qədər də bir şərait yaranır ki, B qrupunda olan komandalar artıq bir-birlərinə diş göstərəcək rəqiblərdirlər. Yəni, bir-birinə, məsəl üçün, Şəkinin Qubanı udmaq ehtimalı var. Eynən də Qubanın Şəkinin udmaq ehtimalı var, amma razılaşsaq ki, sabahla Şəki komandası oynasa, ötən illər biz bunu görmüşdük, şanslar bir qədər 70-in 30-a, hətta 80-in 20-yə olur. Amma B qrupunda olan komandalar tam bərabər şəkildə çox gərgin rəqabətdə olacaqlar bu mövsüm. Mən buna tam arxayınam və belə deyək, sizə belə deyək, zəmanət də verirəm ki, B qrupunda oyunlar, o birinci yeri tutmaq uğrunda oyunlar çox gərgin, amansız mübarizə olacaq. B qrupunda deyəsən, 8-də 1 final oyunlar da keçiriləcək. B qrupunun birincisi birbaşa 4-də 1 final əvəzqə qazanacaq. A qrupundan 3 komanda, B qrupundan 1 komanda, digər komandalar isə bir-birləri ilə 8-də 1 finalda sizin qeyd etdiyiniz kimi playoff oyunlarında iştirak edəcəklər. Bəzi klublar adı dəyişdi, bunlardan biri Xəzri idi. Xəzri artıq Naxçıvanı təmsil edir. Mənim yadımdadır ki, oyunlarda Azərkeş qruplarını görürdüm. Bir orta yaşlı və daha artıq yaşlı olan insanlar onları dəstəkləyirdi. Bu klubların adlarının dəyişməsi sonradan Azərkeşlərin də küsməsinə səbəb ola bilərmi? Məsələn, həmin Azərkeşlər gedib Naxçıvanda indiki adını, Naxçıvan komandasını dəstəkləyəcəklərmi? Yəqin ki, Naxçıvanda yerli azarkeşlər. Təbii ki, indi Bakıdan da razılaşaq ki, hər ultra azarkeşlər yalnız siz də futbolda olduğu kimi bilirsiniz. Basketbolda da ultra azarkeşlər hansısa şəhərdən, hansısa şəhərə səfər edirlər. İndi bilmirəm, komandan bəlkə də ultra azarkeşləri var. Ola bizim ki, müəyyən bir kütlə gedib həmin oyunu Naxçıvanda izləsin. Amma məncə Naxçıvanda, elə mən sizə verilişin əvvəlində qeyd etdim ki, kifayət qədər mənə zənglər daxil olur. Həqiqətən də Naxçıvanda nə vaxt basketbol olacaq? Bu sualı yaxşı mənada eşitməkdən yorulmuşdum, amma
artıq Naxçıvanda basketbol olduğuna görə elə həmin azarkeşlər Naxçıvanın universitet komandası da yəqin xatırlayırsınız, basketbol oyunlarında iştirak edirdi, basketbol çempionatlarında oynayırdı və Naxçıvan artıq böyük basketbolu qəbul etməyə tam hazırdı. Mən inanıram ki, elə Naxçıvan azarkeşləri bəs edəcək arenanı doldurmağa, Bakıdan ora azarkeş getməyə ehtiyac qalmayacaq. Bizim saytda ən çox oxunan xəbərlərdən biri, Afsay Plusos saytında ən çox oxunan xəbərlərdən biri NTD-nin yenidən Bakıya qayıtması idi. NTD niyə Naxçıvana getdi? Xaçmaza. NTD Xaçmaza, bəli. Xaçmaza niyə getdi? Xaçmazda nə əldə elədi və niyə Bakıya qayıtdı? NTD-nin komandasının, belə deyim, sponsorluq anlaşması vardı, müqaviləsi vardı həmin o Indigo şirkəti ilə və bu şirkət də əsas bazaları Xaçmazda belə deyək, yerləşdiyinə görə müəyyən tək Xaçmazdan da söhbət getmir. Yəni, onlar istəyirdilər ki, Xaçmaz Olimpiya İdman kompleksində NTD öz oyunlarını keçirsin və bölgəni də təmsil etsin. Müqavilə sponsorluq anlaşması ilə komanda bu adı özünə götürmüşdü, Indigo şirkətinin adını və NTD Indigo olaraq şimal bölgəsini təmsil edirdi. Və artıq bu komandanın adı bu ildən dəyişdirildi, öz köhnə adına qayıtdı. NTD Bakı oldu komandanın adı və öz ev oyunlarını da Bakı İdman Sarayında keçirəcək NTD. Belə. Əndə və basketbolumuzun bərpasının 3-cü ilindəyik. Hələ də formalaşma zamanındayıq. Bu mövsümdən sonraki klubların adlarının təmsil elədiyi bölgələrin dəyişməsi mümkündürmü? Yoxsa artıq sondur? Artıq mən deyim, Günay xanım, 8 komandadan biz 10 komandaya keçdik. 10 komandadan 12 komandaya keçdik. Yəni, birdən-birə də mən deyim ki, gələn il 14 olacaq, ondan sonraki il 16 olacaq, ondan sonraki il 18-20. Yəni, belə deyək də, keyfiyyətin düşüb qalxmaq məsələsi var, artmaq, azalmaq məsələsi var. Cəmiyyət çoxaldıqsa, siz bilirsiniz ki, keyfiyyət də azalır. Mən inanmıram ki, hələ, yəni, təbii ki, yekun qərarı federasiya rəhbərliyi verəcək, amma hələ ki, bugünkü durumda və növbəti ildə də mən düşünürəm ki, bizdə 12 komanda Azərbaycan Basketbol Liqasına çıxış edəcək. Yəni, belə də baxsaq, bir müqayisə aparacağım. Qazaxıstan çox böyük ölkədir. Qazaxıstanın hal-hazırda peşəkar 5 basketbol komandası var. Yəni, yüksək divizyonda oynayan komandadan söhbət gedir. İndi Qazaxıstan Azərbaycanın ərazisinə xəritədə fikir versək, yəni, bu komanda, bu, belə deyək, bu Qazaxıstan bu ölkə 5 komanda ilə çempionatda mübarizə aparırsa, maksimum olsun 6-7-yə yüksəlsinlər sayını. Biz Azərbaycan olaraq 12 komanda, burada 12 peşəkar basketbol komandası yaratmışıq və bizim məqsədimiz ondan ibarətdir. Gələcəkdə bu komandaların, belə deyək, özünü idarə edə biləcək bir personalı olsun. Yəni, indi sizə bilirsiniz ki, müəyyən qədər federasiyada öz dəstəyini əsirgəmir klublardan. Sabah klubu, məsəl üçün, öz büdcəsi ilə müayiləşən bir komanda olaraq Avropada da bizi təmsil edirdi. Amma artıq biz istəyirik ki, digər klublar da müstəqil klublar halında gələcək illərdə özünün təlim məşq bazası olsun, özünün, belə deyək, indi biz federasiyanın dəstəyi ilə hər bir kluba mətbuat xidməti ayırmışıq. Onlar da, uşaqlar da sağ olsun. Həmin o media nümayəndələri ki, həm media nümayəndələri, televiziya əməkdaşları var olan arasında öz işlərini yüksək səviyyədə yerinə yetirirlər. Azərbaycan basketbol izləyicisi, Azərbaycan basketbol oxucusu mediadan istədiyi məlumatı ani şəkildə əldə edə bilir istənilən ilə sizin sayt başda olmaqla, digər saytlar da var indi adlarını, yəqin ki, çəksəm, izləyicilər, oxucular bu saytlara bəzək. Məşhur saytlarda demək olar ki, idman saytlarının hamısında bu dəqiqə Azərbaycan basketboluna xəbərlər dərc olunur, xəbərlər paylaşılır. Mediadan gəldi, mediaya açdım, sizin də, bizim də ortaq cəhətimizdir. Yəni, biz medianı bugün yarada bilmişik klublarda. Gələcək illərdə, mən qeyd etdiyim kimi, digər məsələlərdə tam şəkildə biz yarada bilsək klublarda, artıq 12 klubun özü, belə deyək, mükəmməl şəkildə formalaşsa, məncə 12 klubun olmağı heç də az göstərici deyil, az say deyil. Yəni, birdən-birə də hansısa yüksək rəqəmə qalxmaq və yaxud da aşağıya düşmək, belə də balans pozulması o qədər də yaxşı olmaya bilər. Amma bugünkü vəziyyətdə 12 komanda siz də yəqin mənlə razılaşarsınız. Normal bir rəqəmdir və bütün 10 rəqəmdən yaxşıdır. Bəli, 10 komandadan 12 komandaların sayı yüksəldi və bir qədər coğrafiyada genişləndirmək bu Basketbol Federasiyasının mən düşünürəm ki, ən uğurlu atılmış addımlarından biridir. Naxçıvan qərb tərəfində ən ucqarda və
Lənkəran məsəl üçün ən cənubdadırsa, Bakın da hamıya məlumdur, Bakıda oynayan komandalar, Bakıda iştirak edəcək komandalar və arenaları, mən Günay xanım qeyd etmək istəyirəm, arenalar tam fərqli olacaq. Yəni, hamı yığılıb Bakıda basketbol oynamayacaq. Yəni, birinci ildə müəyyən məsələlərdə etiraf etmək lazım, çətinliklər olurdu. Gəncə komandası elə olmuşdu ki, müəyyən oyunlarını Bakıda keçirmişdi. Cəllabadda da, məsəl üçün, oyunlar Cəllabad Olimpiya İdman kompleksində yox, məhz Bakıda keçirilirdi. Bax, bu məsələlər var Sərhəd İdman mərkəzində və daha bir yenilik. Bütün komandalar oyunlarını Sərhəd İdman mərkəzində keçirirdisə, siz yadınıza da özünüz də gəlib iştirak edirdiniz oyunlarda fəal şəkildə. İndi hamı Sərhədsizdə basketbol oynamayacaq. Mən yenə qeyd edirəm, təkrar bu sözü bugün burada işlədirəm ki, bizi dinləyən basketbol həvəskarları, idman azarkeşləri ola bilsin ki, kimsə futbolu çox sevir, amma niyə də həftə sonunda gəlib basketbol oyunu izləməsin hansısa Olimpiya idman kompleksində? Naxçıvanda basketbolun oynanılmağı, yəni bir neçə il əvvəl biz buna bu məsələni kiməsə desək, həqiqətən də o adam məncə inanmazdı bu sözə. Naxçıvanın hətta futbol klubu var, Araz Naxçıvan, amma onlar heç Naxçıvanda oynaya bilmirlər, amma basketbol klubu oynayır. Buyurun, bəli, siz bu faktı da dinləyicilərə çatdırdınız burdan. Amma basketbolu izləyə biləcəklər Naxçıvanla. Yəni, biz bu uğurları əldə etmişik. Məncə, buna sevinmək lazımdır. Azərbaycan idmanı olaraq bu uğura sevinmək lazımdır. Elə, indi qarşıdakı söhbətlərimiz, bilmirəm, yəqin sizin sualınız var, bu barədə hazırlamışsınız. Olimpiyada təmsil olunmağımız, qızlarımızın bu uğuru... Buna reklam fasiləsindən sonra davam edəcəyik. Sağlam Radioda reklamlar. Türk Musiqi Birliyi təqdim edir. Seni görsün mən demək. Dünya şöhrətli adam. Ən sevilən hitlərini sizin üçün səsləndirəcək. Gecənin ardında isə His. Mətin və rəssam. Öz ifaları ilə sizə unudulmaz anlar yaşadacaq. 13 oktyabr, Bakı İdman Sarayı. Biletlər iTicket azda. Reklamlar. Siz ofsayda düşmüsünüz. Olimpiyadadan danışırdıq. Bəli. Günümüzə davam edək. Olimpiya oyunlarında biz komanda idman növlərində ilk dəfə olaraq ölkəmizi təmsil etdik. Basketbol, 3-3-ə basketbol idman növü üzrə bizim komandamız Olimpiyada iştirak etdi. Qızlarımız, məncə uğur saymaq olar, bu bir ilk idi, biz bu ilki reallaşdırdıq və qızlarımız basketbolun yaradıcıları Amerika Birləşmiş Ştatlarının Qadınlar Dembayat komandasını məğlub etdi. Yalnız ki, həmin heyətdə Women NBA-də oynayan, yəni qadın basketbol liqasında oynayan oyunçular var idi. Çox mükəmməl bir nəticə idi, amma təəssüflər olsun, qrupdan çıxa bilmədi, 7-ci sırada tamamladıq. Son ana qədər şansımız qalmışdı və nəticələrə də baxsaq, o qədər də böyük fərqlər yox idi, qalib gələ biləcəkləri oyunlar çox idi qızlarımızın. Bəli, bir top fərqi ilə biz ümumi, bəli, siz dediyiniz ayrı-ayrılıqdakı oyunlardan yəqin ki, söhbət etdiniz. Orada şanslarımız bizim var idi, amma sonda bir topla bizim fransızlar yenə də, belə deyək, rəqibi gözlənilməz şəkildə Avstraliyanı məğlub etdiklərinə görə biz öz işimizə çətinə salmışdıq və bir top fərqi ilə Çinlə bizim sıralamada geridə qalmağımız Çin komandasını növbəti mərhələyə keçirmişdi. Biz isə 7-ci sıra tamamladıq, amma üzülməyə dəyməz, təəssüflənməyə dəyməz qadın seriyasında göstərdiyimiz uğurlu nəticələr Neftçi klubunun, Azərbaycan yığmasının heyətində oynayan Dina Ulyanova, Aleksandra Morenhauer, bax bu qadın basketbolçularımız Neftçi klubunun niyyətində çox uğurlu çıxış etmişdilər və həmin o reyting xalları bizi Olimpiyadaya aparmışdı. Olimpiyadada daha doğrusu təsnifat mərhələsində Hong Kongda biz bu uğuru əldə etmişdik. Yəni, ümumilikdə baxsaq, məncə Azərbaycanda qadın basketbolu, yenə deyirəm, bir qədər əvvəlki fikrimə qayıdım. İnanın ki, o mən Naxçıvan klubu barəsində söhbət elədim ki, kim inanardı ki, Naxçıvan klubu olacaq və arena Naxçıvanda olacaq, onlar basketbolu Naxçıvanda oynayacaqlar. Eynən də qadın basketbolu Azərbaycanda kim inanardı ki, bir neçə il əvvəl biz söyləsək bu məsələni ki, qadınlarımız, qızlarımız bizi Olimpiyada, Olimpiya oyunlarında təmsil edəcək və bildiyiniz kimi bizim qızlardan ibarət 16 yığma komandamızda qızıl medalla qayıtdı ölkəmizə Avropa çempionatı C divizyonunda onlar qələbə qazanmışdılar və qadın basketboluna da bir inkişaf yolu var.
məncə bizim qadın basketbolumuzda gələcək illərdə heç də geridə qalmayacaq və biz düşünürük ki, növbəti illərdən artıq həm aşağı yaş qruplarında olan milli komandalarımızın oğlanlardan da ibarət komandası, qızlardan ibarət komandası da, komandaları da artıq B divizyonunda oynasın. Bunun öz-özlüyündə, yəni bu günləri Azərbaycan basketbolunda bir uğurdur və federasiya bu istiqamətdə də işlər aparır. Mən inanıram ki, biz bunun nəticəsini görəcəyik. Elə həmin oyunu, ABŞ ilə keçən oyunu siz şərh eləmişdiniz. Təəssüratlarınız necə idi? Və sizin karyeranızın ən yaxşı şərhi hansı oyun olub? Məncə elə həmin oyun, əgər yığma komandalar səviyyəsindən Azərbaycan basketbolu burada söhbət mövzusudursa, məncə Amerika Birləşmiş Ştatlarının komandasını bizim qızlarımızın məğlub etməsi mənim karyeramın ən önəmli oyunlarından biri olaraq qalacaq. Çünki mən düşünmürdüm ki, Amerika komandasını biz necəsə məğlub edə bilərik, amma reallıqda biz bunu bacardıq və mən həmin oyunda ən yaxşı şərhlərimdən biri olaraq, yəqin siz də, sizin saytda da paylaşılmışdı o, məncə Olimpiya oyunlarının ən yaxşı şərhlərindən biri, ən yaxşı oyunlarından biri olaraq bizim yaddaşlarımızda daima qalacaq. Offside-i dinləyirsiniz, Sağlam Radio 93 FM-dəyik. Qonağımız Azərbaycan Basketbol Federasiyasının mətbuat katibi Sənan Əliyevdir. Azərbaycan basketbolundan danışırıq. Bayaq arenalarla bağlı danışdınız. Hazırda gələcəkdə və yaxud da hazırda tikintisi davam edən yeni basketbol arenaları varmı? Əslində bu sual çox yaxşı sualdır. Bizim federasiyanın elə bir neçə gün əvvəl İdman televiziyasında bizim yeni idman direktorumuz, türkiyəli tanınmış idman mütəxəssisi, keçmiş basketbolçu, idarə edici Turqay Zeytingöz haqqında bəhs edirəm. Turqay Zeytingöz bu planların olduğundan da məhz İdman televiziyasının basketbol verilişində söhbət açdı. Federasiyada həqiqətən də istəyir belə bir baza, yəni ən azından böyük bir arena olmasa da, Günay xanım, basketbol məşqlərinin sərbəst şəkildə aparılması, hazırlıq oyunlarının keçirilməsi üçün belə bir basketbol salonunun, basketbol zalının inşasına bəlkə də tam dəqiq vaxt deyə bilmirəm, qarşıdakı illərdə addımlar açsın bu istiqamətdə. Bizə də müsbət bir, necə deyim, daha doğrusu basketbolçulara müsbət bir qərar olar ki, onlar da öz məşqlərini fərdi şəkildə həmin o zalda yerinə yetirsinlər. Və elə qadın basketbolu demişdim bir qədər əvvəl, unutmuşdum bu fikrimi də səsləndirim, elə fürsət düşmüşkən. Elen Alkayanın rəhbərliyi ilə, yəqin o şəxsi də tanıyırsınız, Sərəçi komandasının baş məşqçisidir, qadınlardan ibarət Azərbaycan yığmasının məşqçisidir. Onun bir yeni yaratdığı federasiyanın dəstəyi təşəbbüsü ilə Astars basketbol qadın klubu var və onların da bir özlərinə uyğun, özlərinə məxsus bir zalları var. Həmin zallarda da elə bizim kişi basketbolçularımız olsun, sezon öncəsi orada hazırlıqlar edənlər var. Yəni kompakt bir zaldır. Qızlarımız orada məşq edir, şut məşqləri, taktiki-texniki məşqlər. Ümumiyyətlə, hər cür şərait də yaradılıb orada. Bax, belə bir zalların sayının biz artırılmasını istəyirik. O, yeni yaranmış zallardan biridir. Digər zallarımız yavaş-yavaş, yəni infrastruktur işləri bir qədər, yəni bugün dedim, bugün oldu, bu məsələ bugün dedik, bugün olması məsələ deyil. Yəni, ən azından vaxt lazımdır ki, bu məsələni biz birlikdə həll edək və mən ümid edirəm ki, qarşıdakı illərdə Azərbaycanda basketbol zallarının sayı artacaq və Gəncə adını verilişin əvvəlində qeyd etmişdim. O da bir salondur, o da bir zaldır, kompleksdir, böyük bir arenadır. Orada da təbii ki, məşqlərimizi edə bilərik. Gələcək illərdə orada kamplar ola bilər, toplanışlar ola bilər, təlim məşq toplanışları keçirilə bilər. Oğuzda belə bir təlim məşq toplanışı, Qaxda belə bir təlim məşq toplanışı var. Olimpiya idman komplekslərində şərait çox yaxşıdır orada və həm də hava şəraiti. Bilirsiniz ki, basketbol idman növü kontaktla oynanılan bir idman növüdür və orada havanın, belə deyək, müsbət ortamda oynanılması basketbolun daha yaxşıdır. Nəfəs alınması biləsi bir yerdən söhbət gedir. Elə bir, mən məsəl üçün belə bir burdan fakt işlədəcəm. Ergin Ataman, yəqin ki, basketbol sevələr bu şəxsi tanıyırlar. Məşhur türkiyəli baş məşqçi, Türkiyə yığmasının, indi də hal-hazırda Panathinaikos klubunun baş məşqçidir. Bu şəxs Anadolu Efes-də Türkiyə yığmasında adətən bunu edirdi. Yay aylarında təlim məşq toplanışları yay aylarına düşdükdə Türkiyədə havanın necə isti olduğunu biz çox yaxşı bilirik. İtaliyada belə bir yer var. Bormio adlanan bir
yeri var. Çox dağların belə deyək, ətəyində yerləşən bir təlim məşq bazasıdır. Bormio kampı belə adlanır. Dünyanın çox məşhur komandaları məhz yay aylarında sezon öncəsi hazırlıqlarını bu kampda reallaşdırırlar. Bizim də şimal bölgəmiz məhz elə bir abu-havaya, İtalyada yerləşir bu arada qeydimi Bormio kampı. Məhz bizim bax bu komandalarımızda, yığmalarımızda yay aylarında hazırlaşanda hansısa bir çempionata məhz Qaxda, Oğuzda bax belə bir idman komplekslərində öz Şəki Olimpiya idman kompleksini unutmuşdum. Orada da tam şərait yaradılıb. Burada bu yerlərdə öz hazırlıqlarını davam etdirə bilirlər və dəfələrlə də etdiriblər. Bax belə bir gözəl şəraiti də bizə Azərbaycan Basketbol Federasiyası bizə dedikdə, yəni basketbolçulara, məşqçilərə yaradıb istifadəyə verib və mən inanıram ki, yaxşı sual verdiniz. Mən təşəkkür edirəm bu suala görə. Bu komplekslərin olmağı labüddür, lazımdır. Basketbol belə deyək, populyar etmək istəyiriksə, burada iki əsas məsələ var. Bir, bu zalların ən azı basketbol səbətlərinin sayının artırılması, bu üzrə də işlər gedir və bir də yenə deyirəm, mediaya qayıtdıq, gəldik, yayım. Yəni mən dəfələrlə mən federasiyada işləmədiyim dönəmdə də mən həmişə bu sözlərimi işlədirdim ki, yəni basketbolu vizual olaraq görünüb valideynlər öz övladlarını basketbola gətirə bilirlər. Yəni hansısa bir Amerikalı basketbolçunun məsəl üçün Avroliqada, məsəl üçün Olimpiya oyunlarında, məsəl üçün dünya çempionatlarında, müxtəlif domestik liqlərdə onlara baxıb televiziyada, yəni bir atletik dank, bir atletik hərəkət çox göz oxşayan hərəkətlər olur basketbolda. Elə bizim basketbol liqamızda buna bir misaldır. Valideyn baxır və ona çox o həmin hərəkət ləzzət edir, belə deyək. İstəyir ki, övladı da hündürboy, ən gözəl idman növlərindən biridir basketbol. Hündürboy, sağlam, fiziki cəhətdən güclü, kim istəməz ki, öz övladı bax bu parametrlərə sahib olmasın. Yəni ona görə də məncə deyirəm, o basketbol sahələri və təbii ki, televiziyada olan o vizual görüş, bax belə bir proqramlar, bizim podcast layihəmizdə var, yəqin siz bilirsiniz, elə bu formata uyğun olan. Onların biz yenidən bu ildən etibarən istəyirik ki, o layihə davam etsin. Verilişlər, təbliğat da, bir sözlə təbliğat və təbii ki, canlı oyunlar, televiziyada yayınlanan canlı basketbol qarşılaşmaları. Bu məsələlər öz axarla davam etsə, mən İnandırım ki, sizi Azərbaycan basketbolu müəyyən bir səviyyəyə gəlib çatacaq, hansı ki, ən azından biz B divizyonda oynayacaq. Ən azından bir zamanlar 2010-ların əvvəllərində biz 2013-cü ildə, bilməyəm siz xatırlayarsınız ya yox, 2013-cü ildə biz Avropa çempionatının əsas mərhələsinə düşmək şansımız var idi bizim. Azərbaycan yığması olaraq, hansı ki, həmin heyətdə indi NTD klubunun baş məşqçisi Tarih Baxşıyev var idi, Neftçi klubunun baş məşqçisi Anar Sariyev var idi, Zahar Paşayev Quba klubunda oynayan bu basketbolçu var idi. Zahar Paşayev hər yerdə var. Hər yerdə var. Zahar Paşayev böyük personadır Azərbaycan basketbolunda. Bəli. 41 yaş, amma yenə də oynayır. Böyük personadır, böyük basketbolçudur Zahar Paşayev. Doğrudan da mən bu faktı dana bilmərəm. Azərbaycanın yeganə basketbolçusu ikisi ölkə kənarında start beşlikdə hansısa bir xarici liqada çempion olmağı bacarıb. Bu Gürcüstanın Kutaisi klubudur. 2016-cı ildə Zahar Paşayev bunu edə bilmişdi. Bu hələ ki, bir ilkdir. Legioner həyatı yaşamış oyunçulardan biri Amil Əmzəyevdir. Bugün Azərbaycan yığmasının kapitanı, ən önəmli oyunçularından biridir. O da Moldovada, Ukraynada legioner həyatı yaşamış az saylı oyunçularımızdan biridir. Orxan Aydın var hal-hazırda bizim Türkiyədə karyerasını davam etdirir. Kosovoyla qələbədə əsas oyunçulardan biridir yığma komandamızın heyətində. Ondan sonra həmin dövrdə Fuad Niftəliyev var idi bizim o 2013-cü il mən məsələsindən bəhs edirəm. Orada bir sıra oyunçularımız var. Rasim Başak hansı ki indi Fənərbahçə klubunda uzun müddət Avroliqada çıxış edib, indi hal-hazırda Türkiyədə yaşayır. Aleksandr Rindim var idi. Yəqin ki Azərbaycanın ən uzun insanı siz də tanıyarsınız. 2 metr 26 santimetr boyu var idi bu şəxsin. Hal-hazırda Rusiyada yaşayır. Yəni mənim doğma şəhərim Sumqayıtda doğulub. Sırf yəni mən deyərdim ki, legioner kimsə ad bəlkə də dinləyən biz insan onu legioner saya bilər, amma Aleksandr Rindin Sumqayıtda doğulmuş, Sumqayıtda böyümüş və Rimas Kurtinatsin xüsusi dəvəti ilə hazır ki, sabahın baş məşqçisi o vaxtı bizim yığma komandamızda Qala klubunda, üzr istəyirəm, Qala klubunda o vaxtı məhz
Rimas Kurtinaitismens Rindini dəvət eləmişdi Qala klubuna. Bax, bu adını çəkdiyim şəxslər, indi ola bilər ki, kimisə adı yadımdan çıxar, unudaram. Amma bax, bu şəxslər həmin dönəmdə Azərbaycan basketbolunda olan şəxslər idi. Bizim onda Avropa çempionatına düşmək şansımız var idi. Niyə də olmasın, qarşıdakı illərdə biz indi dünya çempionatının, dünya kubokunun təsnifat mərhələsində, ilkin təsnifat mərhələsində mübarizə aparırıq. İsveçrəyə məğlub olmuşuq, Kosovaya qalib gəlmişik. Qarşıdakı oyunumuz noyabr ayında İrlandiya yığmasına qarşı olacaq Dublin şəhərində. Bax, belə bu səpkidə işlərin aparılması, yenə deyirəm, yığma komanda bizim üçün ən önəmli bir şeydir. Azərbaycanın bayrağı dalğalanırsa bir yerdə, biz yığma komandaya federasiya olaraq çox xüsusi diqqət ayırırıq. Aşağı yaş qruplarında yığma komandaya düşəcək oyuncuları tapıb çıxartmaq istəyirik. İstedadlı basketbolçuları cəlb eləmək istəyirik. Son bir ay ərzində həm qızlarda, həm oğlanlarda yeniyetmə uşaq basketbolçuların baxış prosesi kəsilirdi. Təcrübəli mütəxəssislər. Qızları, bəli, həm qızların, həm də oğlanların. Nəticəsi necə oldu? Nəticəsi çox yaxşı oldu. Çünki oradan həm Tahir Baxşıyev, həm də ki Evren Alkaya, bilirsiniz ki, hər ikisi müfaviq olaraq oğlanlardan və qızlardan ibarət, qadınlardan ibarət və kişilərdən ibarət yığmamızın baş mərcləridirlər. Yəni təlim, həmin o baxış prosesinə də məhz onlar rəhbərlidir. Orada bir sıra xarici mütəxəssislər də vardı, yerli mütəxəssislərimiz də vardı. Anar Sariyev də oradaydı, Fərid Əmirov da oradaydı, Polat Həsənov bizim gənc məşqçimizdir, o da oradaydı. Türkiyəli mütəxəssis var, hansı ki, Abşeron klubunun Erhan Toker oradaydı, Abşeron klubunun yeni baş məşqçisi İspan Alberto Blanco oradaydı. Yəni görün, coğrafiya nə qədər böyüdür, nə qədər bir yerdən bizim artıq mütəxəssislərimiz var. Gürcüstanlı məşqçilər var idi oradakı, hansı ki, onlar da bizim aşağı yaş qruplarında və əsas klublarımızın köməkçisi məşqçi postunda çalışırlar. Onlar o həmin siz dediyiniz o sentyabr ayında baş tutmuş baxış prosesini izləyirdilər. Qızlarımız da eyni məsələ təkrarlandı. Devran Alkaya əsas söz sahibi idi, amma yenə də qadın basketbolunda maraqlı olan şəxslər, qadın basketbolunda mütəxəssis olan şəxslər həmin o baxış prosesini izləyirdilər və bizim məqsədimiz oradan istedadlı gəncləri tapıb üzə çıxarmaqdır ki, bundan sonra Günay xanım, onlar gələcək illərdə Azərbaycan yığma komandasının həm qadınlardan, həm kişilərdən ibarət komandalarında iştirak etsinlər və bizi təmsil etsinlər. Daha keyfiyyətli biz basketbolcu tapaq yetişdirək. Bugünə kimi yeni federasiya vaxtını mən, yəni o vaxta qədər olan dövrü nəzərdə tuturam. Belə bir məsələlər yox idi. Akademiya, bu dəqiqə Zahir Paşayev adına Cəlilabadda akademiya var. Yəni Cəlilabad cənub bölgəsini təmsil edir bizdə. Akademiya orada qalır, davam edir. Qərbdə Gəncədə var. Gəncədə böyük bir akademiya artıq inşa olunur, daha doğrusu təsis hazırlanır və Milan Kotoraç adında Montenegrolu bir şəxs belə deyək, orada artıq basketbolun sirlərini gənc uşaqlara koordinator təyin olunub Gəncə basketbol klubuna da və orada Gəncə basketbol klubunun nəzdində o uşaq basketbolçular var ki, hansı ki, onlara birbaşa şəxsən özü nəzarət edəcək. Elə Turqay Zeytingöz İdman televiziyasında verilişdə bu haqda geniş söhbət açdı. Yəni bütün bunları mən deməkdə məqsədim nədir? Abşeronda da təbii ki, Bakıda da belə akademiyalar, belə Qubada, Şəkidə belə bir akademiyalar, Şəkidə daha doğrusu fəaliyyət göstərirdi. İndi digər bölgələrə də biz bunu yaymaq istəyirik geniş şəkildə və istəyirik ki, oradan çıxan uşaqlar yenə də yığma komandaya, hansısa biz bugün 4 üstə gələk 1 limit eləmişik. Əsas reqlament bizdə budur. Bu uğurlu olacaq. İndi mən bu məsələni deyim ki, artıq dünyanın bir sıra ölkələrində limit məsələsini aradan qaldırmağa çalışır basketbol klubları. 4 plus 1, biz 2 il 3 üstə gələk 2 ilə oynadıq. Bu il 4 plus 4 üstə gələk 1. Yəni bu reqlamentin əsas özəlliklərindən biri nədir? Legionerlər gəlir bizdə bura. Amma biz artıq o hansı ki seleksiya xarakterli məşqlərlə gənc uşaqlar biz hal-hazırda ortaya çıxardırıq. Yəni onları hazırlayıq qarşıdakı illərdəki Azərbaycan Basketbol Liqasının oyunlarına. İllər keçdikcə bu oyunçular öz oyunçu bacarığını, öz keyfiyyətlərini yaxşılaşdıracaqlar, biz buna inanırıq və daha səviyyəli, daha belə deyək də müasir basketbolun tələblərinə uyğun basketbolçular yetişdirdiyimiz halda biz yenidən qayıda bilərik köhnə limitə ki, Azərbaycanlı basketbolçular da parket üzərində 2 yerli basketbolçu minimum vaxt alsın. Amma hal-hazırki dönəmdə, hal-hazırki bu bizim qarşıdakı bir neçə il ərzində nəzər tutduğumuz bu planda 4 üstə gələk bir sistemi məqbul sayılıb və bu 4 üstə gələk bir sistemində olan o legionerlər mən sizə dedim ki, hansı ki Okeanotayından, Avropadan istənilən belə deyək, yaxşı basketbol liqalarından bura gələn oyunçular var ki, həmin o basketbolçular 5 Azərbaycanlı 7 legioner limiti var. 12 ümumiyyət, yəni biz sizə ki iştirak ərizəsində
12 basketbolçu olur. Və 7 legioner, 5 azərbaycanlı, həmin o 7 legionerin o 5 azərbaycanlıya və parketdə olan 1 azərbaycanlıya çox effekt olacaq, inandırım ki sizi. Və məşq prosesi özü bir oyundur, hansı ki o gənc yerli azərbaycanlı basketbolçular üçün. Məşqdən çox şey asılıdır basketbolda. Ona görə də bu oyuncuların təcrübəsindən bizim yerli basketbolçularımız, gənc basketbolçularımız yaşı 20-dən aşağı və 20-25 arasında olan oyunculardan mən söhbət edirəm. Ardasa 26-27 maksimum yararlanmalıdırlar ki, bizim yığma komandaya da nəsə verə bilsinlər. Valideynlər bəs neçə yaşdan etibarən övladlarını basketbolla məşğul olmağa və yaxud dediyiniz akademiyalara qoşulmağa apara bilərlər? Mən, bax, bu mənim fikrim deyil. Mən bir məşhur Amerikalı idman mütəxəssisinin, yəni belə deyək, idman mütəxəssisi adlandırmaq da olar. Onun bir sağlam radioda yayınlanan bu proqramda idmandan mövzu açmışıqsa, sağlamlıq, o tip çox önəmlidir basketbolda. Mən düşünürəm ki, bu həmin o şəxsin açıqlamasıydı. İdmançını yetişdirmək üçün, yəni hansısa bir valideyn uşağını nə hansı idmana yazdırmaq istəyir. Burdan da mən valideynlərə bu fikri məsləhət görürəm. Yəni çox effektiv bir sistemdir və bundan yararlana bilərlər, sübutu təsdiqi olunmuş bir sistemdir. 5 yaşlı uşağı və yaxud 6 yaşlı uşağı, ən belə deyək, son hədd kimi 7 yaşlı uşağı 11 yaşına qədər, 10 yaşına qədər mən düşünürəm ki, üzgüçülüklə məşğul olmağa yazdırmaq lazımdır mütləq şəkildə. Həm həmin dövrdə uşağın boyu uzanır, daha fiziki cəhətdən güclü olur, sağlam olur. Su ən böyük sağlamlıqdır. Bunu, yəni sübut olunmağa ehtiyac olmayan bir məsələdir. Və daha sonra 10 yaşından, 11 yaşından etibarən əgər həmin valideynin övladı basketbolçu olmaq istəyirsə, basketbol məşqlərinə yazılması mən düşünürəm ki, ən düzgün zamandır. 10 yaş. 9 da 10 da olsa daha gözəl olar. 10 yaş. Çünki uşağın artıq əzələləri, sümükləri bir qədər bərkiyir, fiziki cəhətdən daha strukturu yerinə düşür və 10 yaşdan sonra artıq basketbolla məşğul olan bir basketbolçu məncə daha sağlam, daha effektiv və gələcəkdə boyu artaraq, hansı ki, indi təbii genetik faktor da burada önəmlidir. Genetik faktordan çox şey asılıdır. Kim deyir ki, basketbolla mənim övladım məşğul olsun, boyu 2 metr olacaq ya 1.95, 1 metr 95 santimetr olacaq. Bu bir qədər yalan olar. Genetik faktor ata-ana çox önəmlidir. Amma yenə də o prosedurla irəliləsə, ən azından yəni uşağın boyu kiçik olmayacaq da, böyük olacaq. Bu təbiidir. Yəni 95, 1.95, 2 metr belə bir söhbətləri eləmirik. Amma ən azından vizual olaraq belə istədiyi görünüşü alacaq. Yəni idmançı olmaq istəyirsə, təbii ki, idmançı karyerası bu yolda olmur. Yoxsa belə bir tendensiya da var indi. Kimsə məndən inciyə bilər, incimə bilər. Bizdə düşüncə bir qədər fərqlidir. Yay aylarında çox insan gətirir ki, indi mən özüm federasiyadan əvvəl də indi o qədər də professional olmasa da, yəni təməl prinsipləri öyrədəcək şəkildə uşaqlara basketbol məşqləri keçmişəm, bir keçmiş oyunçu olaraq. Yəni bu məsələlərdə valideynlər deyir ki, üzgüçülükdə də eyni sözdür, eyni söhbətdir. Uşaq arıqlasın, uzansın, yəni basketbolda da 2 ay məşq eləyir, uşaq arıqlasın, uzansın. Yəni bu məncə düzgün düşüncə deyil. 2 aya yay tətilini keçirsin, təzədən məktəb açılsın, getsin məktəbə, təzədən yenə yay oldu, 2 ay gəlsin. Yəni belə bu idmançı məncə yetişməz. Əgər professional idman istəyirlərsə valideynlər, mən dediyim sistem inandırım ki, sizi ən uğurlu sistemlərdəndir və təsdiqlənmiş, sübut olunmuş dünya idman praktikasında, ələ xüsusda basketbolçu praktikasında ən düzgün sistemlərdən biridir. Mən bir misal gətirəcəm, Günay xanım. Bəlkə də bizi izləyən dinləyici, bizi dinləyənlər, izləyənlər də var təbii ki. Sizin Offsite Telegram kanalında canlı qanlı görüntü izləyə bilərsiniz bizi. Bəli, bir misal gətirəcəm. Dünya səviyyəli, dünya şöhrətli bir basketbolçu, 5 qat NBA çempionu söhbət Tim Duncan-dan gedir. Tim Duncan professional üzgüçüdür. Professional üzgüçüdür. Uşaq vaxtında onun qaldığı Virgin adalarında yəni suyun çoxluğu, okeana yaxınlıq Tim Duncan-ı üzgüçülüyə bir də basketbolçu olmasaydı, onların gələcəyi oradan çıxan şəxslərin əksəriyyəti üzgüçü olur, professional üzgüçü olur. O üzgüçü ilə məşğul olur. Onun boyun artmasında bilavasitə üzgüçülüyün təsiri olur və o dünya basketbolunda 4 nömrə mövqeyi, belə deyək, power forward mövqeyi gələndə ağla gələn ilk sima Tim Duncan-dır. Dünyanın ən güclü basketbolçularından biri olub. Çox hündür boy bir basketbolçu olub və üzgüçülük həmin o praktikanı o da sınaqdan keçirib. İlk dönəmlərində üzgüçülük müəyyən yaşına qədər. Bəli, ondan hətta bir qədər də keçir Günay xanım.
bir qədər də keçə, hətta 12, 13, hətta basketbol çox gəlmiş şəxslərdən biri sayılır Tim Duncan. Bax bu sübut məncə artıq bilənlər bildi biz kimdən danışırıq. Ondan sonra bu basketbol bu şəxsin basketbolçu karyerası başladı və Tim Duncan unudulmaz bir sima da hazırda basketbolda. Niyə də bu praktika ilə bizdə və digər digər rayonlarda, bölgələrdə, Azərbaycan istana yerində hər bir şərait var. Komplekslərdə siz də bilirsiniz, üzgüçülük hər bir yerdə üzgüçülük var. Yəni daha sonra da basketbol da ki, maşallah hər bir yerdə basketbol zalı da artıq fəaliyyət göstərir. Akademiyalardan biz danışdıq. Yəni tam sərbəst şəkildə bu məsələlərdən yararlana bilərlər. Klublarımızın durumu barədə biraz danışmaq istəyirdim. Son olaraq Sabah Çempionlar Liqasında mübarizəni bitirdi və Avropa FIBA Avropa Kubokunda mübarizəni davam etdirəcək. Sabah Çempionlar Liqası üçün hazır deyildimi? Mən yenə də məni tanıyanlar, məni belə deyək, yaxından da tanıyanlar, uzaqdan da tanıyanlar şəhərlərdə, verilişlərdə, podkastlarda, radio buraxılışlarında hər dəfə mən çalışmışam ki, belə deyək, düzgün fikirlərə yanaşım, düzgün. Yəni hər şey yaxşıdır. Bəs niyə bizim aramızda Avropada oynayan basketbolçu yoxdur, oyuncularımızın arasında, real danışsaq. Yəni yalan da, belə deyək, yalandan da nələrsə deməyin, mən düzgün saymıram, görmürəm. Ona görə də mən tam öz şəxsi fikirlərimi deyəcəm. Sabah klubunu mən oyunu izlədim və mən ictimai televiziyanın efirində yayımlanırdı bu görüş. Maraqlı oyun, belə deyəm, basketbol adına o qədər də maraqlı oyun saymıram. Çünki müdafiəyə yönümlü iki komanda da oynayırdı, heç kim uduzmaq istəmirdi. Bir oyundan ibarət bir sistemli Antalya şəhərində keçirilən bir yarış idi. Çempionlar Liqasının, FIBA Çempionlar Liqasının təsnifat oyunu. Uduzan artıq oyunu, yarışı tərk etmək məcburiyyətində qalırdı. Mən oyuna baxdım, Rimas Kurtinaitis böyük məşqçidir. Yəqin siz də tanırsınız Rimas Kurtinaitis, ən azından məlumatınız var, araşdırmışsınız. 92-ci ildə Dream Team-a qarşı oynayan oyunculardan biri olub, Ximkidə yaxşı karyerası olub, müəyyən qədər Avroliqada adından söz etdirmiş məşqçidir. Böyük basketbolçu bizim, mənim şəxsən və yaxud da kiminsə Rimas haqqında nəsə deməyi bəlkə də düzgün olmaz. Təbii ki, basketbolu hamımızdan yaxşı bilir bu şəxs, amma mən şəxsən oyunçu seçimlərində bir qədər mən oyunçu seçimlərini real desək bəyənmədim. Belə onların mərkəz basketbolçusu var ki, Butyankovs ona qədər yaxşı oynayırdı. Keçən ildə Sabahnetdə çempion olub. Çavars adında bir oyunçunu onlar seçiblər. Yaponiyanın 3-cü liqasından gəlmiş bir oyunçu. Məncə bilmirəm nə qədər düzgündür, nə qədər yanlış seçimdir. Yəqin ki Rimas Kurtinaitis bizdən daha yaxşı bilir bu məsələləri. Oyunçuları da bilavasitə özü seçib. Mən şəxsən o oyunçu seçimlərini bir qədər bəyənmədim və müəyyən bir period oldu ki, orada 3 qardla, 3 müdafiəçi ilə, yəni təbii ki, onların boyu hündürdü. Biz deyək ki, basketbol dilindən, bəstəboy bir qədər oyun qurucu baxımından mən söhbət edirəm. İndi texniki tərəfini, bəlkə də bizi dinləyənlərdən bilməyənlər ola bilər. Yəni, 3 müdafiəçi ilə bir anda oynamaq, mən şəxsən, yəni bunu NBA-də etmiş az saylı komandalar var. NBA-də hətta bu çətin bir məsələdir. Avropada çox çətin məsələdir. Hansı ki, o Golden State əfsanəvi, Golden State 2015-ci ildə Leandro Barbosa, Clay Thompson, Steph Curry bu heyətlə mübarizə aparıb NBA çempionu ola bilmişlər. 3 qısa oyuncu da belə deyək, forward yox, məhz guard, müdafiəçi. Bu oyunçular oynamışlar. Bu taktiki, texniki tərəf yenə də çox dərinə getmək istəmirəm. Yaxşı, mən bu seçimlərə bir qədər mənim üçün müəmmalı qaldı və oyunçu seçimi yenə deyirəm. Mən şəxsən oyunçu seçimlərini o qədər də bəyənmədim. Bir də komandada indi yeni yaranmış bir komandadır. Heyət yeni qurulmuşdu bu ildən. Ötən ildən müəyyən oyunçular var idi düzdür heyətdə, amma bəlkə də zaman Rimas Kurtinaitis açıqlama da vermişdi ki, Avropa Kubokunda qrupdan çıxmağa çalışacağıq. FIBA Europe Cup-dan söhbət gedir. İndi bilmirəm, orada necə olacaq onların oyunları. Uyğunlaşma prosesi yəqin ki, düşünürəm ki, istəyirəm ki, yaxşı olsun oyunçular arasında. Kifayət qədər güclü heyət Azərbaycan Basketbol Liqasına görə, amma görünür ki, Sabah İsveç çempionu Norrköping Dolphins-lə oyunda məğlub oldu. Əsas statistikada bu qeyd olundu. Və FIBA Avropa Kubokunda yoluna davam edəcək Sabah. Onlara uğurlar arzulayırıq. Rimas Kurtinaitis də böyük oyunçu olub, böyük şəxsdir, böyük personadır. Amma artıq müasir basketbolun tələbləri də tam dəyişir, tam fərqli vəziyyətə gəlib çıxır. Müasir basketbolun tələblərinə də uyğunlaşmaq məncə lazımdır. Artıq indi bilmirəm, heyətə əlavələr olar, olmaz, dəyişiklik baş tutar, tutmaz. Amma bu heyətlə məncə Sabah yoluna davam edəcək. Heç kifayət qədər də, belə deyək,
oyunçular mən deyərdim ki, o qədər də zəif basketbolçular deyillər. Amma indi komanda ola bilər texniki məsələlərdə, taktiki gedişlərdə bir qədər istədiyini ortaya qoya bilmədi oyunçular. Sabah məhz bu məsələlərə görə məğlub oldu. Başa-baş bir mübarizə gedirdi, amma bir qədər də time-out orada məsələsi var. Time-out bir qədər mən düşünürəm ki, bəlkə də düşünmürdü bizim baş məşqçimiz ki, belə bir an gəlib çata bilər. Time-out son ki, rəqib komandanın işinə yaradı və rəqib komanda üstlüklə fərqi 4 xala çıxartdı 2 hücum epizodu. Oradan da geri dönüş etmək çətin oldu 75-71. Yenə də təəssüflənməyək, Azərbaycanı ilk dəfə olaraq FIBA Basketbol üzrə Çempionlar Liqasında təmsil etdi sabah. Adımızı Avropaya tanıtdı. Ötən il də bunu etmişdi. FIBA Avropa Kubokunda ilk dəfə oynamışdı qruplarda. Bu dəfə daha güclü heyət yığıb sabah və FIBA Avropa Kubokunda düşünürəm ki, qrupdan çıxa bilər. Ən azından ona cəhd edəcək. Rimas Kurtinaitis deyə açıqlamalarında bundan danışmışdı. Sonra təcrübə yığıblar. Təcrübə yığıblar, yəni bizə də faydalıdır ki, yenə deyirəm, gənc basketbolçularımız bir qədər əvvəlki məsələyə qayıdıram. Ekran qarşısında görür ki, Azərbaycanlı oyunçular, Sabah klubu, Azərbaycan bayrağı çıxış edir. Niyə mən də oynamayım 10 ildən sonra bir gənc basketbolçu? Niyə bu düşüncəyə yaşamasın? Bir sözlə klubumuza uğurlar arzu edirəm. Ümid edirəm ki, FIBA Avropa Kubokunda bizi layiqincə təmsil edəcək. Sağlam Radio 93 FM-də Offside-ı dinləyirsiniz. Reklam və musiqi fasiləsinə ayrılacağıq. Daha sonra buradayıq Offside-da. Sağlam Radio'da reklamlar. Deyirlər dünya bir pəncərədir. Pəncərə isə Pimapen-dir. Çünki Pimapen soyuğu, istiliyi və səsi saxlaması, fərqli rəng çeşidləri, 35 illik təcrübəsi ilə fərqlənir. Siz də dünyaya Pimapen pəncərələrindən baxın. Pəncərə adını verən Pimapen. Yalnız qatıvı birdə. Dayanmadan həyəcan. Dayanmadan futbol. UEFA Çempionlar Liqası, Avropa Liqası, Konferans Liqası, İngiltərə, İtaliya, İspaniya, Almaniya, Fransa çempionatları yenilənən Super Sport paketində. Bizə qatıl. Super Sport paketində oyunları yüksək keyfiyyətdə rahat izlə. Qoşulmaq üçün 127-yə zəng et. Audiovizual Şuranın lisenziyası ilə fəaliyyət göstərir. Duyduğum əllərə yarmış, yerini yerlər almış çoxdan. Sevgi mahnılarının icazkar ifaçısı Fərhad Göçər. Ayrılsak ölürüz biz. 22 sentyabrda Bakı Kongres Mərkəzində möhtəşəm konsert proqramı ilə çıxış edəcək. Sən nasıl hoş gəldin? Biletləri iTicket.com saytından əldə edə bilərsiniz. Reklamlar. Siz ofsayda düşmüsünüz. Salam Radio 93 FM-də ofsaydı dinləyirsiniz. Mən Günayın aparıcılığı ilə qonağımız isə Sənan Əliyevdir. Sənan bəy, Avrokuboklara vəsiqə qazanan Sabahın bir bildiyi iş var ki, bunu digər klublarımız bacarmır. Xəzri və Neftçi bu illəri Avrokuboklara vəsiqə qazandılar və iştirak edə bilmədilər. Maliyyə problemləri var idi. Klublarımız hazırda necə maliyyələşdirilir? Əslində Neftçinin getməsi gözlənilirdi Avrokuboklara, amma yenə də çünki kubokun qalibi idi Neftçi. İndi komandanın klub daxili işlərdir. Biz ona belə deyək, qarışa bilmərik. Siz bildiyiniz kimi Azərbaycan Basketbol Federasiyasının mən bir işçisi olaraq, mətbuat xidməti olaraq, yalnız biz ən çox yığma komanda ilə bağlı suallar, təbii ki, bütün idman növlərində belədir, federasiyanın rəsmisi yığma komandaya daha çox maraqlıdır, onun yığma komanda haqqında suallar, amma mənim öyrəndiyim məlumatlara görə bu il alınmayacaq, Neftçi klubu Avrokuboklarda iştirak etməyəcək, bütün diqqətini Azərbaycan Basketbol Liqasının oyunlarına yönəldəcək, Naxçıvan, yəni yeni Köhnə Adilə Xəzri, Yeni Adilə Naxçıvan da artıq Avrokuboklarda iştirak etməyəcək. Maliyyə məsələlərin yenə də tam səmimi deyirəm, Günay xanım, mən bu barədə tam məlumatım yoxdur. Ola bilər ki, maliyyə səbəbləri də müəyyən mənada təsir edir bu işə. Amma iştirak ərizəsində biz gördük ki, bu il yalnız Sabah komandası oldu. Sabah klubu Avropada bizi təmsil edəcək bu illəri.
Azərbaycanın futbolda bir nömrəli klubu Qarabağdır. Əslində Neftçi Avrokuboklarda iştirak eləsəydi daha da maraq yaranardı basketbola. Eyni zamanda Qarabağı, buna misal gətirmək istəyirəm ki, Qarabağın basketbol komandası olsaydı daha çox maraq yaranardı. Azarkeşləri çoxdur. Həm Azərbaycan Basketbol Liqasında oyunlara gələrdilər və gələcəkdə Avrokuboklara vəsiqə qazana bilsəydilər, oyunlarda da geniş azarkeş kütləsi olardı. Qarabağ klubundan Azərbaycan Basketbol Liqasına klub yaratmaqla bağlı bir təşəbbüs olubmu və yaxud da siz müraciət eləmisinizmi? Qarabağ klubu hal-hazırda belə deyək, basketbol sektoru, sektor açmaq, orada basketbol bölməsi belə bu məsələlərlə hələ ki maraqlı deyil. Amma yəqin görüşlər də olub bu klublarla federasiya rəsmiləri arasında, amma hələ ki Qarabağ klubu maraqlı deyil. Basketbol tərəfində, işin basketbol tərəfində onlar bütün diqqətini futbola ayırıblar. Azərbaycanda ən böyük futbol klublarından biridir və onlar da bizi Avropada təmsil edirlər. Sevindirici haldır bu da, neçə illərdir artıq. Mən inanıram ki, gələcəkdə Qarabağ klubu da basketbolla bağlı işlər görəcək. Kim bilir, bəlkə də bir neçə ildən sonra artıq biz Qarabağ klubunu da Azərbaycan Basketbol Liqasında görəcəyik. Amma hələ ki, bu barədə məlumat yoxdur. Çünki 12 komanda artıq təsdiqlənib, ən azından bu mövsüm Qarabağ Azərbaycan Basketbol Liqasında olmayacaq, Qarabağlı bir klub olmayacaq basketbolda. Yəni deyirəm, növbəti ildən yəni heç bir şey demək olmur indidən. Ona görə də bu il biz 12 komanda ilə çempionata davam edəcəyik. Sabahın bəs bacarıb, digər klublarımızın bacarmadığı nədir? Sabah klubu mən bizim verişimizin əvvəlində qeyd etdim. Özü, belə deyək, maliyyələşən, öz sponsorları, öz dəstəyi bir neçə əvvəl sponsorun da adında biz təbii ki, burada çəkmirik. Sizlə verişdirən əvvəl söhbət etmişdik. Özünün maddi dəstəyi var bu klubun. Amma digər klublarda indi hələ ki, biz bunu, bəs mən reportajın, daha doğrusu verilişimizin bir bölümündə qeyd etdim ki, bizim məqsədimiz də ondan ibarətdir ki, gələcəkdə sponsorlar, artıq klubların, şəxsi sponsorları, klubların o həmin o sponsorlarının marağı olsun ki, bu basketbola, yəni yatırım etsinlər bu klublara və oradan hansısa bir öz brendini mi deyim, öz məhsulunu mu deyim, reklam etsinlər bu klub yönü ilə, klub istiqaməti ilə. Ona görə də bizim məqsədimiz də budur ki, biz bunu artıq ən üst səviyyədə, peşəkar səviyyədə ilbəil artıraq və gələcəkdə məhz sabah kimi öz-özünü maliyyələşdirə bilən bir klub, belə deyək, olsun. Düzdür, federasiyanın da dəstəyi təbii ki var sabah klubuna, hər zaman olduğu kimi. Amma gələcəkdə də, bax, biz bu istiqamətdə işlər aparmaq istəyirik. Amma siz dediyiniz kimi digər klublar hal-hazırda federasiyanın nəzdindədirlər. Federasiyanın dəstəyi ilə fəaliyyət göstərirlər. Ona görə də növbəti illər, yalnız növbəti illərdə biz siz dediyiniz kimi klubları görə bilərik. Təşəkkür edirəm. Verilişimizin sonlarına yaxınlaşırıq. Bizim bir çay-çay rubrikamız var. Qonaqlarımızdan soruşuruq ki, gəlmiş keçmiş hansı idmançı ilə oturub çay içmək, söhbətləşmək istəyərdi. Bu halda sizdən soruşuram ki, hansı basketbolçu ilə yaşayan, yaşamayan, hazırda karyerasını davam etdirən, etdirməyən hansı basketbolçu ilə oturub bir çay içmək, söhbətləşmək istəyərdiniz? Çox maraqlı sualdır. Doğrudan da basketbol dedikdə ağla gələn ilk şəxs, ilk sima Michael Jordandır. Basketbolu məncə dünyada qlobal oyuna çevirən bir şəxsdir. 1992-ci il Barcelona yay olimpiya oyunları. Michael Jordan böyük şəxsdir, böyük personadır. Ona görə də onunla bilmirəm, nəinki çay içmək, uzaq məsafədən görüşmək belə çox çətin olar. Hal-hazırda elə Chicago Bulls komandası müəyyən belə deyək, tədbirlər keçirdir arenada, amma Michael Jordan gəlmir o tədbirlərə, hətta o dəvətlərə indi. Amma Avropa basketboluna mən istəyirsiniz, onunla istəyərəm təbii ki, o şəxsən istəyərəm, əl çatmaz bir zirvədir mənim fikrimcə Michael Jordan dünya basketbolunda. Amma müasir belə deyək, basketbolçulardan, hal-hazırda oynayan oyunculardan iki nəfər şəxs var. Birini Okyan Otayından misal gətirəcəm. Biri oynayan, daha doğrusu, biri də oynamayan basketbolçulardan. Oynayan basketbolçulardan mən Russell Westbrook, mənim ən sevdiyim oyunculardan biridir. NBA-də oynayır. O şəxslə çay olmasa da başqa bir içki oturub bir yerdə içmək olar, görüşmək olar. Həm də mən deyim, meydanda tamam fərqli insandır. Meydandan kənarda ən humanist insanlardan, ən səmimi insanlardan biridir. Bunu mən yox, Amerika basketbol mediası deyir. Etdiyi yatırımlarla, etdiyi xeyirxah işlərlə, uşaq evlərinə, digər xeyirxah işlərlə.
Amma keçmiş basketbolçulardan da mən Avropa basketbolunda basketbola baxmaq sevgini məndə yaradan şəxs o olub, o şəxs olub. Məşhur Yunanistanlı basketbolçu, artıq karyerasını bitirib, Dimitris Diamantidis-dən söhbət gedir. Bu şəxslə məncə həm də çox sadə, çox sadəlöv bir insandır. Sosial həyatdan o qədər də sıx olmayan, yəni sosiallıqdan bir qədər uzaq. Mən sevdiyim tipli insanlardandır. Dimitris Diamantidis, yəni çox qalmaqala qarışmayan, öz işi ilə məşğul olan, basketbol oynayan. Bax, mən bəzi elə bu efir vasitəsilə də bizim Azərbaycan Basketbol Liqasında oynayan bəzi oyunculara səslənmək istəyirəm ki, sadəcə basketbol oynamaq lazımdır. Digər işləri bir kənara buraxsaq, buraxmaq daha məqsədə uyğundur. Mən şəxsən Dimitris Diamantidislə bir sizin dediyiniz kimi məcbur eləyib onu çay sizdirə bilərik ona. Bəli. Təşəkkür edirəm gəldiyiniz üçün. Bugünlük bu qədər. Bizə ayrılan vaxt başa çatır. Offside-ı dinlədiniz. Sizinlə sabaha qədər sağollaşıram. Sabah saat 2-də offside-ə düşməyi unutmayın.